demokratiyadır, söz azadıdır. Bunu hörmətlə yanaşaq. Amma sizin dediyiniz nədir? Sizin elədiyiniz nədir? Nədir niyyətiniz? Ən azından cənab prezident bunları beynəlxalq ictimaiyyət qarşısında tənqid edir. Nəticə çıxarmaq üçün. Onları nəticə çıxarması üçün deyir. Siz nə edirsiniz? Onları təqqir edirsiniz, onlara böhtan atırsınız. Sizin elədiyiniz nədir? Ona görə də nə qədər ki siz efirə çıxıb Azərbaycan xalqının adından danışacaqsınız, Azərbaycan dövlətinin adından danışacaqsınız. Biz sizə faktlarla qoyacaq ortaya. Azərbaycan xalqı bir illik hakimiyyət dövründə nə qazanıbsa, onun 28 ilinin 10 qatını, 1000 qatını qazanıb. Amma biz gərək tariximizi düzgün təbliğ eləyək. O bir illik hakimiyyət hesabına bugünkü hakimiyyət formalaşıb. Çünki o hakimiyyət Azərbaycan ərazisini Rus ordusunu çıxarmasaydı, bəlkə də bu hakimiyyət ola bilməzdi. Ayaz Mütəllibov hakimiyyət olacaqdı. Tamamilə müstəqil olmayan, tamamilə Belarusun günündə yaşayan bir ölkəyə çevriləcəkdi. Bunu mu istəyirsiniz? Mən şəxsən istəmirəm. Mən Azərbaycanın rüşvətsiz, korrupsiyasız, siyasi məhbussuz bir ölkə. Bunu kim təşkil edir? Siyasi məhbus problemi kim təşkil edir? Təbii ki, Rusiya. Rusiya istəyir ki, Azərbaycanda siyasi məhbus olsun, söz azadlığı olmasın və bunu hər vəzindən təbliğ edir. Öz əlaltıları vasitəsilə təbliğ edir. Bundan danışın. Və o siyasi məhbuslar arasında Rusiya kəşfiyyatına xidmət edən adamlar var. Və onları siyasi məhbus deyənlər, onu siyasi məhbus olaraq qələmə verən insanlar bu xalqa düşmən qüvvələrdir. Və əlbəttə ki, bu problemi özləri yaradırlar. Elə müxalifətin özü yaradır. Və qanunsuz şəkildə dövlət strukturlarına zərbə vuran, dövlət strukturlarına bağlı araşdırmalar aparan insanlar xain satqındırlar. Çünki kimə ixtiyar verilib ki, prezidentin icazəsi olmadan, prezidentin xəbəri olmadan, prezidentin etimad göstərdiyi insanlar haqqında böhtanlar yağdırasınız? Kim sizə bu ixtiyarı verib? Bu söz azadlığıdır mı? Bugün cəsarətiniz varsa, Azərbaycan dövlətini müdafiə edin. Bugün Azərbaycan dövlətini müdafiə etmək lazımdır. Hansısa bir xarici dövləti yox. Belə əziz dostlar, mən hər birinizə təşəkkür edirəm. Gecəniz xeyir.